dünən Naxçıvan restoranları dolub. İndiyə qədər Naxçıvan restoranları bu qədər izdiham görməmişdi. Bilirsiniz niyə? Hamı qonaqlıq verir. A belə Vasif Talıbovun vaxtında heç kim orada gelib yeyib içə bilmirdi. Amma Vasif Talıbovun çıxması münasibətilə insanlar şadyananlıq eləyir. Bəlkə də icazə versəydilər, orada olan bütün əhali, bütün rayonlar yığılışardı Naxçıvana, toy bayram eləyərdilər. Əsab-ı kəftə deyirlər, qurbanlar, qurbanlar kəsilir bir-birinin arxasıca, bayram eləyirlər. Təsəvvür edin. Amma Seymur Talıbovun orada ağlamaq əvəzinə, mən bütün o məmur balalarına da məsləhət edirəm. Siz bütün gün diqqət mərkəzindəsiniz. Facebook, Instagram, sosial şəbəkələrdən istifadə edirlər. Biri boğazına təsəvvür edin ki, əziz ləyizlər, o qədər informasiya var, birini qoyub, birini deyirəm, üzrə sayın. O nazirlər var, onlar ki, qələmi qırlanda, görün, onlarla bağlı nələr olacaq. Mən cüman edirəm ki, bu təzə təyinatlarla bağlı olan o nazirlərlə sərəncamlar imzalananda görün nələrin şahidi olacaqsınız. İndi Seymur Talıbov, yoxsa Vasif Talıbov Facebook səhifəsində atası ilə bağlı bir şeir paylaşıblar. Naxçıvanın xanı. Vallah mən o şeiri oxudum, utandım, özüm-özümdən utandım. Gözlərimdən utandım. Gözlərim xəcalət çəkdi. Təsəvvür edin ki, mən niyə o şeirə baxdım? Özüm utandım, xəcalət çəkdim. O şeirin mənə, vallah deyirəm, əqidəli insanlar, birinci belə şeirlər, məddahlıq lazım deyil, yaltaqlıq lazım deyil. İkinci, o şeir, sən bir Nizami Gəncəvinin şeiri deyil, Füzulinin şeiri deyil, Nəsiminin şeiri deyil, Qəzəl deyil, nə bilim, Qoşma deyil, Cəraylı deyil, Təcnis deyil. Hələ Facebook səhifəsində də paylaşıblar, hələ də qalıb. Instagram səhifəsində paylaşıblar, qalıb. Milyonluq obyektlər, qardaş, o əli qaldırma, o əlləri mən kəsib turluyardım. Ataya elə hörmət olmaz. Sən özün sıravi vətəndaş kimi özü yaparmalısan. Dəyərli izləyicilər, tərif olmasın, özünü tərif. Mən atam uzun müddət rayonda, bölgələrin birində vəzifədə olub, heç vaxt rüşvət almayıb, amma heç vaxt nə orta məktəbdə özümü məmur övladı kimi heç vaxt hiss elətdirməmişəm. Öz savadımla olimpiyadalarda yer tutmuşam, universitetə qəbul olmuşam, mən əleyhinə olmuşam. Nə məmur oğlu, nə kasıb oğlu, nə nazir oğlu. Heç kim bilməyib ki, biruza verməmişəm. Düzdür, regiona görə bir vəzifəsi olubdur. İndi Bakıya görə ola bilsin kiçik vəzifə. Amma əvvəli müəllim olub. Dəyərli insanlar, övladlarınız bütün valideynlərin yıxılma səbəbinin ilk ondan başlayır ki, övladlar baltalayır. Övladlar. Pul çox olan insanlar həyatdan zövq ala bilmir. Deyək ki, Azərbaycan böyük əksəriyyəti qar yağanda istirahat etmək istəyir, bölgələrə getmək istəyir. Daş düşsün oradakı o turizmin başına ki, o turizm şirkətləri Allah lənət eləsin. Necə o xalqın cibindən oğurladığı, bahalaşmadan yığdığı, qazandığı qazancı da rahat yiyə bilmirlər. Ya vergi düşür üstünə, ya polis düşür üstünə, alır. O ondan alır, bu bundan alır. Yəni, vətəndaş istəyir gedib bir istirahat eləsin bölgələrdə, amma imkan vermirlər. İndi adını çəkməyəcəm, bir restoran müdürü təsadüfən zəng vurub ki, vergi ilə bağlı şikayət etmək istəyirəm, polisdən şikayət etmək istəyirəm. Deyirəm ki, niyə? Gəldi, cərmələdi, rüşvət aldı, nəsə maraqlandım restoranla. Gördüm ki, orada qiymətlər od qiymətinə. Səhərsiz zəng vurdum,
Dedim ki, mənim nə qələmim, nə sözüm nahaq yerə işləməz. Sən gündə 100 dənə müştərini yalladırsan, cibinə girirsən. Mən də dedim ki, mən haqq qazandırmıram səni cərim eləməyə. O da bilir ki, sən gündə 100-200 müştərini yalladırsan. Hesabdır, 100 manat bir yerdə olan hesabı sən niyə 200-250 manat alırsan? Niyə? Sənin kabinetin, sənin otaqların qızıldandır. Bir-iki dənə gedib rayonlarda, nə bilim, ceyran dərsi gətirirlər, ayı dərsi gətirirlər. O ayı dərsinin özünə görə səni həbs eləmək olar. O da bilir ki, sən imkanın belə çatır, xalqı belə yolursan. Və da sən gedib nazir olsan və imtina elədim. Dedim ki, mən o mövzuda danışmaq istəmirəm. Açıq deyirəm, bəlkə də tamaşaçılar pis qarşılar. Dedim, elə o haqq eləyib səni. Gündə sən 200 nəfərə hesabda qiymət oxursan, 500, 700, 300, o da bir iki səndə pul var, tutub alırlar. Mənlə niyə gəlib almırlar? Bilirlər ki, pulum yoxdur, rüşvət alan deyiləm. Kimin nə ixtiyarı var hesab sonra? Mən hesab sormalıyam, üzr istəyirəm. Yəni, özümü niyə deyirəm? Jurnalistəm, qanunları bilirəm. Bilirəm ki, rüşvət almaq olmaz. Bilirəm ki, gözümün qabağında insanları edam edirlər. Allah bizlərə və heç kimə o rüşvəti qismət eləməsin. Haram çıxır, nə vaxtsa çıxır.